Azərbaycan Respublikasının Prezidenti, Rusiya Federasiyasının Prezidenti və Ermənistan Respublikasının Baş Nazirinin 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatına uyğun olaraq, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində itkin düşmüş hesab olunan şəxslərin axtarılması, onların taleyələrinə aydınlıq gətirilməsi, hərbi əməliyyatların aparıldığı bölgələrdə meyitlərin basdırıldığı ehtimal edilən ərazilərdə müvafiq ekshumasiya tədbirləri davam etdirilir. Bu barədə Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb. Bildirilib ki, daim beynəlxalq humanitar hüquq normalarından irəli gələn öhdəliklərini yerinə yetirən Azərbaycan tərəfi bu istiqamətdə Beynəlxalq Qızıl Xaç Komitəsi, həmçinin Rusiya Federasiyasının sülh məramlı qüvvələri ilə səmərəli əməkdaşlıq şəraitində fəaliyyət göstərir. Bu ilin fevralın 12-sində Azərbaycan Respublikasının Hərbi Prokurorluğunun, Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin nümayəndələrinin iştirakı və Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə əsir və etkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş Azərbaycan Respublikasının vətəndaşlarına aid olduğu güman edilən 7 meyitin qalıqlarını erməni tərəfi Şuşa şəhərinin yaxınlığında təhvil verib. Hazırda həmin meyitlərin qalıqlarının eyniləşdirilməsi məqsədi ilə aparılan təxirəsalınmaz zəruri prosedurlar bitdikdən sonra meyitlər ailə üzvlərinə veriləcək. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası tərəfindən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində Azərbaycan Respublikasının itkin düşmüş digər vətəndaşlarının sonrakı taleyələrinə aydınlıq gətirilməsi istiqamətində aidiyyəti dövlət qurumları və beynəlxalq təşkilatlar ilə birgə müvafiq tədbirlər görülür.